Cənub bölgəsində isə artıq 1 həftədir yazlıq meyvə yığımına başlanılıb. Lənkəranda yenicə salınmış şaftalı bağından bu məhsul əldə edən təsərrüfatçılar meyvəçiliyin gəlirli sahə olduğunu deyirlər. Dadı və keyfiyyəti ilə seçilən şaftalının alıcısı da kifayət qədərdir. Lənkəran rayonunun Lövəsər kəndində 2019-cu ildə 2.5 hektar ərazidə salınmış şaftalı bağları mənzərə ürəyə açandır. Təsərrüfat sahibi həm şaftalı bağlarının məhsuldarlığından, həm də çi qiymətindən razıdır. Hazırda ağaclarda şaftalının yığılmasına başlanılıb. Bir ağacdan təxminən 50-60 kq məhsul toplanılır. Bağ sahibinin sözlərinə görə, suvarılma müntəzəm həyata keçirilərsə, bundan da çox məhsul əldə etməyə olar. Son müasir tələblərə cavab verirəm meyvə sortlarıdır. Burada əsasən nektarin, tüklü şaftalı sortlar yetişdirilir. 2 manat 70 qəpiy, 2 manat 50 qəpiy-dən, yəni daxili bazarlara aparılırlar. Növbəti ildə fikrimiz odur ki, ağacların sayını daha da çoxaldaq, məhsul daha da çox istehsal eləməyə başlayaq. Hazırda bağda 4 növ şaftalıdan 1500-ə qədər ağac məhsula düşüb. Hər il ağacların sayı çalaq yolu ilə artırılır. İntensiv meyvə bağında sulama müasir damlama üsulu ilə həyata keçirilir. Ağacların xəstəliklərdən qorunması üçün zərərvericilərə qarşı tədbir görülür. Bütün aqrotexniki qaydalar vaxtında aparılır. İtaliyadan gətirilən çalaqaltı materiallar də Garnembé 1-dir. Avqust ayında biz onları göz çalağı eləyəcəyik. Am müasir e, standartda uyğun olan biz meyvə sortları seçmişik. Vaxt vaxtında aqro texniki qulluq edirik. Zararvericilər qarşı biz tədbirlər görürük. Fermer yığılan məhsulu satmaqda çətinlik çəkmir. Alıcılar məhsulu elə bağdan alaraq daxili bazarda satışına həyata keçirirlər. Bu il meyvə bağları ilk dəfə bar verdiyi üçün 5 tona qədər məhsulun yığılması proqnozlaşdırılıb. Növbəti illərdə isə bağlardan 40-50 ton shaftalı toplanılması nəzərdə tutulub. Əyyub Məmmədov, Vüsal Yaqubov, Lənkəran.